Son elmi araşdırmalar nəticəsində və bir sıra olkilərdənin vaksinasiya təcrübəsinə əsaslanaraq Səhiyyə Nazirliyinin Elmi Tibb Şurası bir neçə qərar qəbul edib. Qərarlar barədə Səhiyyə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Pərviz Əbubəkirov məlumat verib. Birincisi, xəstəlik keçirmiş və qeydiyyatda olan şəxslər sağaldıqdan 6 ay sonra COVID-19-a qarşı Azərbaycan Respublikasında istifadə olunan hər hansı bir vaksinin bir dozasını aldıqda İmmunitet sertifikatının müddəti 6 ay uzadılacaq. İkincisi, peyvəndlənmiş vətəndaşlar ikinci doza aldıqları tarixdən 6 ay keçdikdən sonra müvafiq tibbi göstərişlərə uyğun olaraq COVID-19-a qarşı Azərbaycan Respublikasında istifadə olunan hər hansı bir vaksinin 1 dozasını aldıqda vaksin sertifikatının müddəti 6 ay uzadılacaq. Bir məsələni xüsusi qeyd etmək istərdim ki, mütləq bu sözü gedən şəxslər randevu.gov.az saytına daxil olaraq COVID-19 vaksin randevu elektron xidmətindən istifadə etməklə koronavirus xəstəliyinə qarşı vaksinasiya üçün onlayn qaydada növbə götürməlidirlər. Qeyd edək ki, Azərbaycan Respublikasının səhiyyə qurumları qabaqcıl ölkələrin vaksinasiya sahəsindəki təcrübələrini diqqətdə saxlayır və COVID-19 xəstəliyi ilə bağlı elmi yeniliklərin müsbət təcrübələri Azərbaycan Respublikasının COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına əlavə ediləcək.